Biçin dövründə zəmlərin yaşıl örpəyinin qızılı donla əvəz olunduğu, kombaynların sahələrə çıxdığı, taxıl yığımı zamanı zəmlərin və kövşənliklərin yanğından qorunması üçün yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl olunması çox vacib məsələdir. Bununla bağlı bütün zəruri tədbirlər həyata keçirilməli və yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl olunmalıdır. Bu barədə Quba Dövlət Aqrar İnkişaf Mərkəzinin bitkiçilik sektorunun müdiri Tanrıverdi İsmayılov xəbərdarlıq edib. O bildirib ki, kənd təsərrüfatın məhsullarının oddan qorunması tək yanğından mühafizə orqanları əməkdaşlarının deyil, həm də aqrar sahədə çalışan hər kəsin vəzifəsidir. Respublikamızda o cümlədən də Quba rayonunda yaxın vaxtlarda taxıl zəmilərində biçim başlayacaqdır. Bu biçim başladığı dövrlərdə bəzi hallarda təsadüf nəticəsində yanğının baş verməsi səbəb olur. Bu baxımdan da bizim kənd təsərrüfatı əməkçiləri bu sahənin mühafizə olunmasına çox ciddi əməl etməlidirlər. Taxıl zəmlərinin yanğından qorunması yalnız Fövqəladə Hallar Nazirliyinin yanğınla mühafizə idarəsinin yox, hər bir kənd əməkçinin, hər bir zəhmətkeşinin, hər bir kombaynçinin, fermerin, ailə təsərrüfat başçısının ümumi vəzifələrindən biri olmalıdır. Xatırladım ki, kənd təsərrüfatı sahələrinin, o cümlədən də taxıl sahələrinin yanğından mühafizə olunması hər bir təsərrüfat rəhbərinin mövcud qanunlara uyğun olaraq məsuliyyət daşıyır. Bu baxımdan da təsərrüfat rəhbərləri, fermerlər öz ərazilərində olan taxıl sahələrinin biçilməzdən əvvəl və biçildikdən sonra küləş kövşənliyin yandırılmasına görə məsuliyyət daşıyırlar. Bu baxımdan hər bir təsərrüfat rəhbəri rəhbərlik etdi ki, təsərrüfatda biçim başlamaqdan öncə kombaynların biçinə hazırlanmalıdır. Biçində iştirak edən kombaynerlar, mexanizatorlar, sürücülər və hər bir biçində iştirak edən insanlar yanğından mühafizə qaydalarına təlimatlandırılmalıdır və bu təbii ki, rəsmiləşdirilməlidir. Təlimat keçməyən, yanğından mühafizə qaydalarını bilməyən işçilərin taxıl zəmlərinə buraxılması təbii ki, icazə verilmir. Qurum rəsmisinin sözlərinə əsasən, artıq yerli fermerlərin və təsərrüfat sahiblərinin taxıl sahələrinin və kövşənliklərin yanğından qorunması ilə bağlı təlimatlandırılması işləri başlanılıb. Dövlət Aqrar İnkişaf Mərkəzi olaraq Kənd Təsərrüfatı Naziri Cənab İnam Kərimovun bu yaxınlarda Ucar rayonunda keçirdiyi müşavirəni əsas götürərək taxıl zəmlərini yanğından mühafizə tədbirlərə hazırlamışıq və yaxın 1-2 iş günü müddətində fermerlərə, icra nümayəndələrinə və rayonumuzda mövcud bələdiyyə sədrlərinə çatdırılacaqdır ki, bu sahəni daha yüksək səviyyədə mühafizə etsinlər. Təlimatlara ən əsas onlar daxildir ki, deməli, taxıl biçinində istifadə olunan kombaynlar və digər kənd təsərrüfatı maşınları saz vəziyyətdə olmalıdır. Bu təlimatlar təxminən bir 15-20 bənddən ibarətdir. Əsas bəndlər ondan ibarətdir ki, deməli, taxıl sahələri, ətrafından keçən yollar, kənd arası yollar, magistral yollarla əkin arasında olan zolaq, oddan təmizlənməli və 4 metr enində şumlanmalıdır. Şumlanmalıdır ki, yəni orada yanğının baş verməsinin qarşısının alınmasının ötəri. Biçin zamanı sahənin ətrafında deməli, yaxın məsafələrdə kötanlı traktorlar olmalıdır ki, yanğın baş verdiyi halda dərhal qarşısının alınması mümkün olsun. Texnikadan istifadə, onların deməli, yanacaqla doldurulması, doldurma qaydaları, deməli, yanacaqla texnikalar doldurulma zamanı gecə saatlarında qəti qadağandır, gündüz saatlarında yalnız yanacaqla doldurma maşınlar vasitəsilə həyata keçirilməlidir. Taxıl biçən kombaynlarda artıq yanacağın və ya artıq sürtükü materialların kombaynda gəzdirilməsi və ondan qanunsuz olaraq istifadə olunması qəti qadağandır. Tarla düşərgələri təbii ki, taxıl biçini zamanı yaranır. Tarla düşərgələri taxıl zəmilərindən ən azı 100 metr kənarda yaradılmalıdır. Orada işləyən işçilərin siqaret çəkməsi üçün xüsusi sahələr ayrılmalıdır və orada siqaret çəkmək yeri kimi qeyd olunub lövhə asılmalı və ilk yanğında mühafizə vasitələrlə həmən yer mühafizə olunmalıdır. Bütün kənd təsərrüfatında taxıl zəmlərində çalışan texnikalar ilkin yanğında mühafizə vasitələri ilə, od söndürənlərlə, qum, su və s. Kənd təsərrüfat alətləri ilə təmin olunmalıdır.
Dövlət Aqrar İnkişaf Mərkəzinin bitkiçilik sektorunun rəhbəri qeyd edir ki, yanğın təhlükəsizliyi üzrə təlimat almayan şəxsə məhsul yığımında iştirak etməyə icazə verilməsin. Qurum rəsmisi hər kəsi kənd təsərrüfatı məhsullarının, xüsusən də taxılın oddan qorunmasında fəal olmağa çağırıb. Bir daha mən xatırladıram ki, taxıl sahələri, kənd təsərrüfatı sahələrinin, o cümlədən də taxıl sahələrinin yanğınla mühafizəsi hər bir kənd əməkçinin, hər bir vətəndaşın ümumdə vəzifəsidir. Unutmayaq ki, taxıl bərəkətdir, ruzidir və onu qorumaq hər birimizin müqəddəs borcudur.